Bu ilin 10 ayında 53 nəfərin əmək müqaviləsinə qanunsuz xitam verildiyi müəyyən olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi xidmətinin gördüyü tədbirlərlə işçilər əvvəlki iş yerlərinə bərpa ediliblər. Xidmətdən verilən məlumata görə bu ilin 10 ayında vətəndaş müraciətlərinin araşdırılması zamanı 165,6 min manat sosial xarakterli ödənişlərin işçilərə ödənişinin gecikdirildiyi müəyyən edilib. Xidmətin gördüyü tədbirlər nəticəsində işə götürənlər tərəfindən həmin vəsait işçilərə ödənilib. Vəsaitin 86% əmək haqları, qalan hissəsi sosial müavinət və kompensasiyalardan zərərə görə ödənişlərdən ibarət olub.